Hadi. Bu məsələni görə çıxmışdı o zaman. Hə, siz imtahanın cəhdini qarşısını almışsınız. Lazım ki, bu deyim nəsə söz deməlidir. Kimə? Evdə deyəcək. Evdə deyəcək. Evdə deyəcək. Lazım deyil. Heç bir söz almaz. Hamı deyəcək. Hamı deyəcək. Hamı deyəcək. Yox, hey. Qapınaz kızım ora. Keçin. Çəçəm alalım. Tanımlığımız qalmıyor bizim. Uşaqlarla rahat olun. Niyə bilirsiniz? Allah kömək olsun. Allah sizə kömək olsun. Sağ olun. Keç bu izə qardaş. Keç bu izə. Sən niyə? Xeyr. Qaldın əməkdaşlar. Çəkin, çəkin. Uzun sürən mübahisələr nəticəsində belə nəticəyə gəlmişik ki, 4 mərtəbəli qapalı məhəllə şəraitidir. Bu elit sit MMC burada bina tikmək istəyir. Hörmətli prezidentimizin də fərmanı var ki, məhəllə içində məhəllə olmaz. Əgər məhəllə içində bina tikilirsə, bu burada yaşayan əhalinin, sakinlərin mütləq narazılığına baxmaq lazımdır. Yəni narahatlığına baxmaq lazımdır. Amma biz bunları iki dəfə məhkəməyə verməyə baxmayaraq, bunlar məhkəmənin qərarını gözləmədən qeyri-qanuni bina tikmək istəyirlər. Abbas Ələsgərov şəhər arxitektur komitəsinin sədri 31 oktyabrda bizə rəsmi məktubu 5 gün əvvəl bizə rəsmi məktub göndərib ki, 2017-ci ildə. Burada hündür mərtəbəli binanın tikintisi məqsədə uyğun deyil. Burada ancaq 3 mərtəbəli qeyri yaşayış binası tikilə bilər. Amma buna baxmayaraq, bunlar o Abbas Ələsgərovun qərarında qulaq asmırlar və öz bildiklərini eləyirlər. Bina ilə bina arasında olan məsafə, bunlar 17-18 metr məsafə saxlayır. Bura nə gün işıq düşməyəcək, nə hava girməyəcək, nə külək girməyəcək və bunlar bizim bütün şəraitimizi məhv eləmək istəyirlər. Həyətimiz də yoxdur, belə həyəti çəkə bilərsiniz ki, həyətə düşəndə həyətdə uşaqların oynamağa heç bir şəraiti yoxdur. Biz də deyirik ki, yuxarı çıxan kim idi? Yuxarı çıxan bizim sakin idi, Məhərrəm Ruslan idi. Artıq o dözə bilmədi bunların elədiyi qanunsuzluğa uyğun və dedi ki, özüm atacağım. Artıq bir həyəti alıblar bizim əlimizdə. Deməli, artıq bir həyəti alıblar. Deməli, o 14 mərtəbəli bina adı ilə 17 mərtəbəli bina ucaldırlar. Və o indi burada deməli, Finski deməli, binalarda yaşayan evlər, iki mərtəbəli deməli, evlərdə yaşayan sakinləri onların elə özlərinin əli ilə, JAK-ın əli ilə söktürüblər və orada tikinti materiallarını satıblar. Hal-hazırda da həmin o yerdə də, bax bu həyətdə, uzun, hündür mərtəbəli bina tikməyi planlaşdırırlar. Bu da bilirsiniz də. Amma buna baxmayaraq, bunlar dövlətimizin heç bir idarələrinə hörmət qoymurlar. Və biz öz prezidentimizə səsimizi eşitdirmək istəyirik. Artıq bəzi orqanlar bizim öz başınalıq edirlər. Biz prezidentimizdən xahiş edirik ki, bizə köməkli göstərsin. Çünki prezidentdən başqa heç kim köməkli göstərmir. Bir zamanda hündür binanın tikintisi sabah fors major hallarında. Deyək ki, tutalım, zəlzələ oldu, dağıldı, nə olacaq? Burada heç kis bir nəfər çıxa bilməyəcək. Bu sakinlərin, burada yaşayan sakinlərin həyatına nə qədər bunlar biganə yanaşırlar, nə qədər bunlar laqeydsiz yanaşırlar ki, öz maraqları naminə, yəni hər hansı bir, deyək ki, maddi cəhətdən, deyək ki, o maraq onları ki, o qədər ki, gözlərinin artıq üstünü örtüb ki, bunlar yenə baxmayaraq ki, sakinlər narazıdırlar, öz necə deyirlər planlarından heç cür çəkilmirlər, əl çəkmirlər. Mikayılova Samirə. Əvvəl başlayalım. Özü təqdim edirsiniz. Əsgərova Gülqız. Hara sakinsiniz? Bu binanın. Adı nədir binanın? Şəhəriyar 5.
Ev 42. Yasavar rayonu Şəhriyar deyir. Hə, birini deyirəm, biri qalır. Hə. Sən düzəlt qabaq, yazın onu. Sonra da ki, bizim xahişimiz budur ki, hökumətimizdən. Problem odur ki, evin qabağında ev tikilməsin. Evin həyətində, həyətin içində ev tikirlər. Bizim binaya heç qışda gün düşmür. Qalmışdı o binanı tiksinlər, gün düşdü. Bizim divarlarımız hamısı göm-göydü. Şəhər salıma deyib ki, burada ev olmaz. Amma gəlib icazaları yoxdur, heç nələri yoxdur, gəlib zorla orada ev tikirlər. Harasa etmişsiniz müraciət? Getmişik prezidentə, prezident aparatına getmişik, icra hakiminə getmişik, şəhər salmaya getmişik. Sonra da nə bilim? Məhkəmələri kesmişik. Məhkəmələri kesmişik. Valla bilmirəm, hansını getmişik. Allah yox. Məhkəməyə müraciət olun. Olub. İş məhkəmədədir. İndi bu dəqiqə iş məhkəmədədir. Məhkəməni gözləmir ki, qutarsın. Orada zorla bina tikir. Mənim prezidentdən xahişim odur ki, bir bizə tərəf baxsın ki, buna bir sərəncam çəksin. Hörmətli Mehriban xanımla xahişimiz odur ki, bizim bu həyətə bir sərəncam çəksin. Dilim də dolaşdı. Nərəf Habil. Hara sakinsiniz? Bu binanın sakiniyim mən. Kim var? Şəhriyar 5, mənzil 59. Problem nədir? Nə zaman baş verib problem? Bu problem burada həyətdə tikinti problemi mart ayından başlayıb. Mart ayından burada 3 dənə taxta insq evlər var idi, 2 mərtəbəli taxta evlər. Burada da ümumi həyət idi. Fin evləri, bəli, 2 mərtəbəli. Burada da ümumi həyət idi. Hamı ümumi həyətdən istifadə edirdi burada. Həm o evlərin sakinləri, həm bu binanın sakinləri. İl yarım bundan qabaq, görürsünüz, orada o tikinti başladı, o biri həyətdə. Orada da fin evləri var idi. Onlar tikilib. Bu binanın qarşısı tutulub oradakı tərəfdən. Sakinlər həm o binanın sakinləri, bu binanın sakinləri, bu cəmaat da... Sonra başladı mart ayı burada ağaclar kəsilməyə. Burada, o qıraqdan bütün ağacları başladılar kəsməyə. Hamısı çəkilib, fotolar da yayılıb. Biz sakinlər çıxdıq, etiraz elədik ki, niyə görə kəsilir? Sonra da məlum oldu ki, burada tikinti tikmək istəyirlər. Bir 20-yə yaxın ağac buradan kəsildi. Bax, orada böyük ağaclar vardı. Hamısı iri qovaq ağacları, sinar ağacları, tut ağacları. O hissədə, bu hissədə hamısını deməli, kəsdilər, götürdülər. Sonra bu ilin aprel ayında məlum oldu ki, o şirkət Elit City şirkəti, tikinti şirkəti. Burada da bu fin evlərini söküb yerində 16 mətəbə bina tikmək istəyir. Deməli, biz dəfələrlə getdik icra hakimiyyətinə. Onda elə keçmiş icra başçısı İbrahim Mehdi burada işləyirdi. Sakinlər yığışdı, getdi icra hakimiyyətinə ki, bu ağaclar kəsilməsin filan. Səməd İslamov icra başçısı malını, indi də əvəz edicidir. O qəbul elədi ki, yox, orada budama işləri aparılır, abadlıq işləri aparılır. Əgər Şəhər Salma Arxitektura Komitəsinin icazəsi olmadan orada heç bir tikinti işləri aparıla bilməz. Nəhayət, 21 iyun tarixində İbrahim Mehdiyev bura sərəncam verib, iki girişli çox mərtəbəli yaşayış binası yazıb, mərtəbəsini də göstərməyib. Biz onunla maraqlandı, məlum oldu ki, Elit City tikinti şirkəti 14 mərtəbəli layihələşdirib, iki girişli, təxminən 132 mənzilli, 140 mənzilli yaşayış binası buradan planlayır. Biz həmin sərəncamın ləğvinə dair iddia qaldırdıq. Bir saylı başı İnzibati İqtisadi Məhkəmədə sakinlər hamısı, 35 nəfər sakin iddiasının imza iddia qalxıb. Ondan sonra yenə də 100-dən yuxarı ərzə yazılıb, 100 nəfərdən yuxarı, 170 nəfərdən yuxarı bütün orqanlara. Məsələ bundadır ki, icazə deyirsiz veriblər. Deməli, icra hakimiyyəti sərəncam verib, iki girişli çox mərtəbəli yaşayışın tikintisinə, ancaq icra hakimiyyəti səlahiyyəti yoxdur ki, Şəhər Salma Arxitektura Komitəsinin razılığı olmadan belə bir sərəncam versin. Şəhər Salma Dövlət Şəhər Salma Arxitektura Komitəsi də 1 may tarixində məktubu var əlimizdə. Göstərilir ki, bu həyətdə yalnız 2 mərtəbəli, 3 mərtəbəli qeyri-yaşayış binasının tikilməsi tövsiyə olunur. Yəni, yaşayış ondan sonra 16 may tarixində, 10 iyul tarixində, 25 iyul tarixində, nəhayət 31 oktyabrda bir həftə bundan qabaq yenə də sakinlər getmişdi. Komitənin sədri Abbas Ələsgərovun imzası ilə məktub aldıq ki, bu həyətdə çox mərtəbəli yaşayış binasının tikintisinə icazə verilməyib. Razılaşdırma məktubu yoxdur. Lakin buna baxmayaraq, icra hakimiyyəti Şəhər Salma Komitəsinin o rəyini nəzərə almadan sərəncam verib və gördüyünüz kimi də ayın 23-dən gəlib bura hasarlanıb. Deməli, Yasaman İcra Hakimiyyətinin şöbə müdiri Şahin Məmmədov burada, şəxsən dayanıb burada o həyətin ortasında. Polis, bütün burada polis hamısını əhatə edib insanları yaxın getməyə qoymayıblar və buranı hasarlayıblar. Orada böyük